Mən adım Batır Tılsat, hazırda Data Oku Mərkəzində videomontaj kursunda oku yapmak. Datada özü əvvəldən oku çəkədim, imkaniyyatım bulmadı. İmkaniyyatım bulmadan keyin, indi hazır üçün deyin, vaxtım butdurgana, pulum butdurgana, vaxtım butdurgana oku tutmaq lazım. Həm ilə nə üçün imirə datada şu maqsad qoyuşunu, yəni intilin uçan balla bilən birgə okuşunu şu imkaniyyatı var. Başka da onları fark etmedi. Video montaj sahasında özü əvvəldən qızıqamam. Başta bir telefonda video montaj atıb görədim. İndi hazırda profesional video montaj atışı üçün datada okuyurtmam. Premiere Pro, After Effects programmalarını örgən üçün. Əsasən, özü əvvəldən kompüterdə iş açıb bilməgəndən keyin indi həmmə videomuş telefonda işləyəmmə. Əsasən, Instagram üçün, video rolik, istoriya üçün, publikasiya üçün, yenicə olaraq işləyib bərgəmmə video montajda qızıqqanım üçün. Operatorçılığa birə yerə gəmdən ki qızıqış buldu. Əvvəl operatorçılıqını onca zor da bilməzədim. Birə gəmdən ki, ucu bildim. Operatorçılıq üçün ideyə gərək, ucu kələdə niçik montaj açışını öyrənmiş üçün ideyələ gərək. Şundan ki, qızıqla gəndər. Operatorçılıqdan qızıqıb başladım. Video montaj kursunda az bizə ikinci ayında öyrənmişimiz. Fotoaparatlı məsələn, umman fotoaparatlı işə tükünmə gəndim, için öyrəndim. Premiere Pro proqramasını umman girib işinə çünməsədim. Şunu öyrəndim, azı montajını qınalmayın, ucu montaj etkiləmə. İndi xuda xalasa, indi gələcəkdə video montaj boyunca profesional dərəcə yetişir. Məsələn, öyrəngən məsələrindən göz tüpərb biləmə, işəb bərb biləmə. Yəni Premiere Pro proqramasında Mouse Crop effektlərini faydalanıb qısqaca video düzəltdim. Video montajını qızıqışım üçün özüm başda nova qızıqama, nədən pul tapsam bu halda dedim deyən sualı özüm bərgən vaxtım. Oylaq qarasam, mən qızıqışım video montajda. Başqa nəzərə nəməz, imenə video montaj qızıqışım. Əvvəldə ətik gələrdən şu işini, telefonda da ətik gələmək, indi azı şunu profesional dərəcəsində yerləşəcək mən şunu. Okuturgan camadaşlarım həməsi Akgöngül, yəni Gəpəşincan, məsələn, iç qısmı idi. Başqa bir yerə barıq qoydan bolsaqam, gəp tapıladı, gülüşüb. Camadaşlarım ilə işləşdini, örgənişləri, məsələn, bir-birinizdən örgənəmiz. Mən bilməyən əsələm oradan sorayım, ola bilməyən əsələm məndən sorayım. Şu bilən bir gəlikdə küçü camağı bulub biləmiz, şu izindən məsələn. Tək, üzüm xərəkətçimə bir tanə səbəb açışım mümkün, şu Rolls-Royce maşinini satıb alış. Başqa səbəb nə? İndi yaşla bu ləq görməyəm mən. Başqa səbəb nə? Və gələcəkdəki maqsadlarım çitədə çıxıq gəlir. Məsələn, çitədə çıxıq gəlir üçün no kəsini örgənsəm, qayısı kəs bilən şöyrə çıxıq gitib buladı. Şandan barıb, arqayı işət biləmək. Məsələn, başqa bir kəsdə kəs bilə köp qıdan imindən şu video montaj tələdim. Onun arqasından şu başqa dəvlət, çitə dəvlət, esinqə dəvlətlərə çıxıq gəlişdini imkaniyyəti buladı. Ki, yenə maqsadlarım şu nə həmmə köpçülük arzu atadı on, yəni özümə öyüm, maşinim, bolcunu, şu baxdı yaxşasını arzu atam.